Noyabr ayının 25-i mən Qərbi Kaspi Universitetində 6 aylıq İspanyada təhsil üçün Erasmus Plus proqramı ilə imtihan verib qəbul oldum. Fevral ayının 4-ü ilk dəfə İspanyaya gəldim. Fevral ayının 6-sı isə universitetə gedib universitet dərslərdə iştirak etməyə başladım. Dərslər offline-dı. Qrup yoldaşlarımız çox mehriban və müəllimlərimiz isə anlayışlıdırlar. Dərslər adətən İspanca olur, amma bizə ingilis dilində material verirlər. İspanya adətən özü çox isti və sakit ülkədir. Castellón de la Plana həqiqətən sakitdir və çox xoş bir şəhərdir. İspanlar isə çox mehriban və dost sevər bir millətdir. İlk tanıdığımızda hamı bizi gəzməyə və şəhəri göstərməyə dəvət edirlər. Universitetdə və ya ki, şəhərdə bir problem yaşadığımızda Erasmus ofisinə müraciət edirik və həqiqətən də bizə kömək edirlər və ya ki, bizə kömək eləməyə çalışırlar, məsləhət verirlər. Mən hələ ki, burada bir ayam və həqiqətən çox və çox razıyam.